Məsələ tərəfimizdən ətraflı araşdırılmışdır. Araşdırma zamanı məlum olmuşdur ki, ətraf yaşayış massivlərindən sahibsiz heyvanların rayon ərazisində kütləvi axını vardır. Bakı şəhəri ərazisində yerləşən toplan sahibsiz itlərə qayğı mərkəzi ilə tərəfimizdən təmas qurulmuşdur. Lakin onların ancaq Bakı şəhərinin inzibati ərazisində fəaliyyət göstərə bilməkləri barədə məlumatımız olmuşdur. Sahibsiz heyvanlara qarşı istər hüquqi müstəvidə, istər humanist davranma, istər insanlıq dəyərləri nöqteyi nəzərindən tərəfimizdən hər hansı bir radikal addımın atılması mümkün olmamışdır. Bütün bunları nəzərə alaraq rayon icra hakimiyyəti tərəfindən mütəxəssislərin də rəyi nəzərə alınmaqla sahibsiz heyvanlara qayğı mərkəzinin layihəsi hazırlanmışdır. Layihədə sahibsiz heyvanların müalicəsi, müayinəsi, bunlar üçün xüsusi otaqlar nəzərdə tutulmuşdur. Həmçinin burada sahibsiz heyvanların gəzintisi üçün böyük bir sahə, geniş yaşıllıq zolaqları nəzərdə tutulmuşdur. Burada heyvanların müayinə edilməsi, müalicə edilməsi, peyvəndlənməsi və daha sonra istənilən şəxslər tərəfindən himayə götürülməsinin təşkil edilməsi də nəzərdə tutulmuşdur. Tərəfimizdən layihənin smeta xərcləri işlənib hazırlanmış, rayon icra hakimiyyətinin büdcədən kənar vəsaitləri bölməsindən də həmin layihənin tikintisi üçün də vəsait, maliyyə vəsaitə ayrılmışdır. Hətta belə deyim, xidməti personal belə təyin edilmişdir. Həmin bu layihə sənədləri hazırlanan zamanda paralel olaraq tərəfimizdən həmin mərkəzin tikintisi üçün torpaq sahəsi artıq müəyyən edilmişdir. Hal-hazırda da aidiyyatı qurumlarla birgə həmin torpaq sahəsinin sənədləşdirilməsi işləri həyata keçirilir. Sənədləşmə işləri demək olar ki, son mərhələdədir. Bu işlər yekunlaşan kimi tərəfimizdən dərhal qısa zaman ərzində mərkəzin tikintisinə başlayacaq. Sakinlərimizdən isə sahibsiz heyvanlara qarşı bu dövr ərzində daha humanist davranmağı, az yaşlı uşaqları isə diqqətsiz qoymamağı xahiş edirik.